Axırınızda da dollar hansıdan görmüşsünüz? Axırınızda da dollar istifadə eləməmişəm ki, mən başqa dollar. Başqa ümumiyyətlə dollar qara millətçində öyrə. Heç televizorda da görməmişsiniz? Televizorda da görmüşəm mən. Axırınızda da dollar nə zaman görmüşsünüz? Axırınızda 3 gün olar. Şəxsən? Bəli. Əlində bankdan manat çeydirdim. Onu da. Nə isə keçir? Heç bir şey yəni. Oldu da. Adi manat kimi bir şey oldu yoxsa? Manat kimi deyil. Yəni nə də olmasa dollardır üstündə benjamin zar. Belə də normal. Axırıncı dəfə dolları nə zaman görmüşsün? Axırıncı dəfə dollar mənim elə özümdə gəlir. Olubdu? Alıqlarım da dollarla. Niyə yox? Göstərim sizə. Nə 1 dollardır yoxsa 10 dollardır? Hamısından var. 100-lük, 10-luq. Hə. Bəs dolları görəndə hal-hazırda nə hiss keçirirsiniz? Dollar mənim nəyim lazım deyə. Fransa burada Sovetlərin vaxtında dollar biz bilirdik, yox. İndi burada bir oyunda oynayırlar da. Yuxarıdan aşağı. Təmiz eşitmək istəyirsən. Sağ olun. Sağ olun. Axırıncı dəfə dolları nə zaman görürsün? Bilirsiniz, mən bir azərbaycanlı olaraq dollardan fərqli öz milli valyutamızı çox istəyirəm, sevirəm, rəğbətim var. O dolları mən heç istəmirəm, istəmirəm də gələcəkdə mənim dollarım olsun. Milli manat dollardan üstün olduğuna görə, ona görə də mən dollara marağım yox. Görsəz, hansı hissləri keçirərsiniz? Nə hissləri keçirsin ki? Cansız bir kağız parçasıdır. Ona mən qorxu yaradan bir şey görmürəm o kağız əskinazda. Heç bir soyuqqanlıqla qəbul edirəm. Axırıncı dəfə dolları nə zaman gördün? Axırıncı dəfə dolları valla 2 il bundan əvvəl görmüşəm. Yəni 10 lirə görmüşəm, nə yəqin ki. İndi görsəz hansı hissləri keçirərsin? Heç çəkib xərcləyəm. Axırıncı dəfə dolları nə zaman görürsünüz? Televizorda. O gördüyünüz zaman hansı hissləri keçirirsiniz? Heç bir şey. Yəni demişəm ki, olsa xərcləyərdik. O hissləri keçirdə. Təşəkkür edirik, sağ olun. Axırıncı dəfə dolları nə zaman görürsünüz? Axırıncı dəfə 10 gün bundan əvvəl. Gördüyünüz zaman nə hissləri keçirdiniz? Heç nə. İstəyərdim çox olsun. Sevinç istəyirdi yoxsa? Əlbəttə ki sevinç istəyirdi. Pulu görüb kim sevinməz ki? Tembol də dolları. Günü-gündən maşallah qalxır, düşmür ki qalxır. Təşəkkür edirik, sağ olun. Axırıncı dəfə dolları nə zaman görürsünüz? Dünən ərim. Gördüyünüz zaman nə hissləri keçirdiniz? Heç nə hissləri keçirdiniz? Valyuta dolar səbəblərdir. Yəni qalmaqla da düşsün də. Dollardan alış-veriş eləndən də, onun da çox da maraqlanıram. Yeni Azərbaycan pulumuzdan, milli pulumuzdan, manatdan alış-veriş eləndən, onun da çox da maraqlı diyorum. Təşəkkür edirəm. Çox sağ olun.